Qaçmaz Turizm İnformasiya Mərkəzinin təşkilatçılığı ilə keçirilən sərgi ümumili lider Heydər Əliyevin anadan olmasının 96-cı il dönümünə həsr edilib. İki gün davam edən sərgidə regiona daxil olan rayonların görməli yerləri, turizm məkanları, yeni tikilmiş mədəniyyət müəssisələri, tarixi abidələr haqqında fotostendlər nümayiş etdirilib. Rayonların turizm xəritəsini özündə əks etdirən, həmçinin regionda fəaliyyət göstərən bir sıra otellərin bukletləri sərgilənib və gələn qonaqlara paylanılıb. Həmçinin sərgi zamanı yerli sənətkarların və məktəblərin 150-dən çox əl işləri də nümayiş etdirilib. Xalçalarımızı sərgiləmək üçün gəlmişəm. Çox istəyirəm ki, bizim xalçalarımız dünyada tanınsın. Biz istəyirik ki, turizm şirkətləri ilə biz əlaqə quraq, xalçalarımız daha da çox tanınsın. Xarici vətəndaşlara, xaricdən gələn turistlərə bizim xalçaların satışını təyin eləyək ki, bizim xalçalar daha da zirvələrdə olsun, dünyada tanınsın. Sərginin açılış mərasimində ölkəmizdə turizmə göstərilən dövlət dəstəyindən, son illərdə bu sahədə görülmüş işlərdən danışılıb. Ziyarətçilərə regionun turizm potensialı barədə ətraflı məlumat verilib. Ulu öndərimiz Heydər Əliyevin 96-cı il dövrünə əsasən turizm və səyahətlər sərgisidir. 150-yə yaxın əl işləri nümayiş olunur bu günlər burada. Xalçaçılıq və müəyyən bir sənətlə məşğul olan. Əsas burada biz əhəmiyyət vermişik uşaqların əl işlərinə, çünki onların gələcəkləri bizim üçün də maraqlıdır. Ondan əlavə biz 50-yə yaxın istirahat mərkəzlərimiz və 30-a yaxın nüfuzlu turizm şirkətləri var ki, onların şirkət rəhbərləri bu günlər burada iştirak ediblər. Onda bizim məqsədimiz ondan ibarətdir ki, onlar regionumuzda olan turizm potensialına yanaşı, turizmin mərkəzləri ilə müqavilə bağlaya bilsinlər, yəni ki, turistlərimizin bura çox axını olmaq üçün. Bölgəmiz çox gözəldir. Bütün turistləri bölgəmizə dəvət eləyirik.